Bizimlə Bakışar Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Toğrul Nəsirlidir. Xoş gördük bu gün də sizi. Təşəkkür edirəm, çox sağ olun. Sizi, AvtoFM kollektivini, eləcə də dinləyicilərimizi salamlayıram. Təşəkkür edirəm, Toğrul bəy. Və bugünkü mövzu həqiqətən də məni mövzunu təyin edəndən elə düşünürəm, yolda gələ-gələ. Mövzumuz çox maraqlıdır və düşünürəm ki, bir yollar üçün, bir sürücü üçün vacibdir. Təhlükəli sürücülərdən söhbət gedir. Ümumiyyətlə, əziz dinləyicilərimiz, hansı sürücünü təhlükəli hesab edirsiniz? Yəni, o sürücü nə etməlidir? Yolda hansı hərəkətlərə yol verməlidir? Ümumiyyətlə, təhlükəli sürücünü təhlükəsiz sürücüdən ayırt edə bilirsinizmi? Yəni, xüsusi bunun qaydası varmı? Sizə görə təhlükəli sürücü necə sürücüdür? Fikirlərinizi WhatsApp nömrəmizə eşitmək istəyirik. Ümumiyyətlə, mənim üçün, bu mənim şəxsi fikrimdir, təhlükəli sürücü belə bir anlayış yoxdur. Yaxşı və ya pis sürücü var. Çünki bəzən olur ki, bizim təhlükəsiz hesab etdiyimiz bir sürücü yaxşı sürücü. Hər hansı bir hadisə baş verə bilər. Biz ötən gündə elə verişdə bunu danışırdıq, harası tələsə bilə bilər və yaxud da avtomobilində sərnişinin vəziyyəti yaxşı olmaya bilər, biraz sürəti artıra bilər və bu zaman o artıq elə çıxır ki, yəni təhlükəli sürücü hesab olunur. Amma lap belə əvvələ qayıtsaq, hal-hazırda günümüzün bax bugünündə mənim üçün təhlükəli sürücü o sürücüdür ki, əlində telefonla diqqəti yayındıra biləcək ən vacib vasitələrdən biridir. Telefonla avtomobil idarə edir. Bu mənim üçün şəxsən çox böyük bir təhlükəli sürücü hesab olunur. Çünki onun telefona baxması və yaxud da mən avtomobillə onun qarşısında hərəkət edirəmsə, telefonda fikri olarsa anidən tormoz verməyə bilər, məni görməyə bilər və qəza baş verə bilər. Necə ki, dünən bizim dinləyicimiz Nigar xanımın başına belə bir hadisə gəlmişdi, sürücü ara məsafəsi saxlamadığına görə. Görünür ki, böyük amillə telefondan bəlkə də istifadə edilmiş. Hal-hazırda bugünkü günümüzdə mənim üçün ən təhlükəli sürücü telefondan istifadə edərək avtomobili idarə edən sürücülərdir. Amma dinləyicilərimiz üçün necədir bilmirəm. Maraqlı bir mövzudur. Mən istərdim bu mövzunu daha da biraz genişləndirək ki, hansı piyada da sürücülər üçün təhlükəlidir. Çünki bu günləri bəzi piyadalar, mən sizə deyim ki, qulaqlıqdan istifadə edərək yolu keçirlər. Demək olar, ətraf aləmdən təcrid olunurlar bir növ. Yəni, xəbərlər olmur ətraflarında baş verən hadisələrdən. Ola bilər ki, yəni, piyada, indi düşünür ki, nizamlanmayan piyada zolağıdır, mən zolağı keçməyə hazırlaşıram və nəqliyyat vasitələri mənə yol verəcək, amma özünüz də qeyd etmişsiniz dəfələrlə qanunvericiliyi də bunu deyir ki, bəs nizamlanmayan piyada zolağından keçən sürücü əmin olmalıdır ki, artıq nəqliyyat vasitələri həmin piyadaya yol verib, yoxsa yox. Həmin vaxtı operativ nəqliyyat vasitəsi də keçə bilər. İndi siz bu operativ nəqliyyat vasitəsinin, belə deyək, səs siqnalını eşitməyə bilərsiniz. Çünki artıq o xəbərdarlıq edir ki, bəs operativliyin xəbərdarlığı edir ki, mən filan yerə tələsirəm. İstər yanğın söndürən olsun, istər dövlət yol polisi xidməti avtomobili olsun, istərsə təcili yardım olsun və bir piyada bunu eşitməyə bilər və nəticədə ilə piyada vurmalarla belə deyək, piyadalan iştəki ilə baş verən yol nəqliyyat hadisələrində elə əksəriyyəti bu kimi hallarla qeydə alınır. Eləcə də sürücülərlə də bağlı elə məsələ, çünki əsasən mövzumuz hansı sürücü daha təhlükəlidir. İndi ilk olaraq qeyd etsiniz ki, əsasən nəqliyyat vasitəsini idarə edərkən sükan arxasında telefondan istifadə etmək. Bu reallıqdır ki, bu günləri gəlin paytaxt ərazisində biz müşahidə aparsaq, demək olar 10-15 nəqliyyat vasitələrindən bir 7-8-i artıq əllərində telefon. Çünki bugün bütün işlər demək olar ki, o smart telefon vasitəsilə həyata keçirilir. Bu günləri taksi fəaliyyəti ilə məşğul olan sürücülər də həmin telefon vasitəsilə müştərini qəbul edir, hara aparacağını telefondan istifadə edir, yəni mütləq şəkildə baxmalıdır. Və bu kimi hallar diqqətin yayılmasına və nəticədə yol nəqliyyat hadisəsinin baş verməsinə gətirib çıxarır. Onu da qeyd edim ki, elə hansı ki, İnzibat Xətalar Məcəlləsinin 342.6-cı maddəsində nəqliyyat vasitəsini idarə edən, yəni sükan arxasında telefon saxlamaqla, ondan istifadə etməyə görə 50 manat məbləğində cərimə də nəzərdə tutulub. Amma dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, bugün bəzi sürücülər yenə də həmin xəbərdarlıqları biganə yanaşır, səthi yanaşır və nəticədə də və belə bir fikir gəlməz hallar baş verir. Bəli, və belə bir fikir də səsləndirirlər. Bu yaxında elə taksi sürücüsü taksidə idim və baxıram ki, taksi sürücüsü əlində telefonla kiməsə SMS atır və deyim ki, yəni ola bilər bu xidmətlə məşğul olurlar, yəni xüsusi sifariş qəbul edirlər, baxa bilər ona. Amma mən fikir verirdim ki, əlində telefonla kiməsə şəkil göndərir, nəsə səsli mesaj göndərir və təbii ki, iradımı bildirdim ki, sən bu fəaliyyətlə məşğulsan, düzgün deyil, müştəri var, sərnişin daşıyırsan avtomobilində
gələndə və mənə nə cavab verdi? Deyir ki, mənim təcrübəm çoxdur. Yəni belə çıxır ki, təcrübəli sürücülər əllərində telefon belə istifadə etsələr, onlar baş verə biləcək təhlükədən bəli çıxa bilərlər. Onlar özlərini belə deyək də belə bəraət qazandılar ki, mən təcrübəli sürücüyəm. Amma digər təcrübəsiz sürücülər o zaman bir məsələ də var. Əslində indi səsli mesajlarımız var, istəyirəm onları səsləndirim. Elə çıxır ki, təhlükəsizlik, əgər təhlükəsiz sürücüdən danışırıqsa və ya kim bizim üçün təhlükəli sürücüdür, yeni avtomobil idarə etməyə başlayanlar daha çox təhlükəli sürücülər hesab olunur. Dinləyicilərimizin fikrini eşitmək istəyəcəyik. Sizə görə bu belədir. Və dinləyicimizin mövzumuzla bağlı İlçin bəyin səsli mesajı var, dinləyək. Salam, axşamınız xeyir. İlçindir, sizi narlayan. Mənim üçün ən təhlükəli sürücü birinci yol hərəkəti qaydalarını bilməyən sürücüdür. İkinci dərəcəli sürücü özünü başqalarından üstün tutan, yəni şəxs ən təhlükəli sürücülərdən, ümumiyyətlə ən təhlükəli vətəndaşlardan birisidir. Bəli, ikinci amil daha çox təhlükəli sürücü hesab olunan sürücülərdir. Özünü başqalarından üstün tutan, bir sıxlıq yarananda və yaxud da nəsə bir hadisə baş verəndə birinci mən keçim, eybi yoxdur, o sürücülər əziyyət çəksə də olar. Amma birinci hal isə... Bəli, dinləyicimizə ilk növbədə təşəkkürümü bildirəm İlçin bəyə. Qaydaları bilmək söhbəti deyil. Sadəcə bu sürücüdürsə, təbii ki, qaydaları bilir. Sadəcə biganəlik var. Səti yanaşır qaydalara. Bilirsiniz, bu günləri məsələn bu məsələn mövzunu da müzakirə etmişik ki, nəzarət olmayan yerdə qaydaları kobud şəkildə pozan sürücülər var. Baxır ki, ərazidə yol patrul xidməti əməkdaşı yoxdur və yaxud da xüsusi texniki vasitə yoxdur və mən burdan rahat şəkildə qaydanı poza bilərəm. Məsələn, gedib 2 kilometr qarşıdan geriyə manevr etməkdənsə elə, məsələn, qoşa xəttin tələbini pozaraq mən elə burdan geriyə manevr edim. Baxın, bu sürücülər var. O qaydanı çox da gözəl bilirlər. Sadəcə belə deyək, səti yanaşırlar. Bir dəfə fürsətdən istifadə edirlər. Və bu da təbii ki, Elçin bəy üçün bu sürücülər belə deyək, daha təhlükəlidir. Və bir də əlbəttə ki, indi bəzi sürücülər var ki, indi qeyd etdiyi kimi ki, bir də bilirsiniz, əyləşdiyi, yəni reallıq qəbul edir ki, əyləşdiyi nəqliyyat vasitəsindən də asılı olan məsələ də var. Bəli, bəli, o məsələlərə də toxunacaq. Bilirsiniz ki, dəfələrlə müraciət olunur ki, məsələn, mən taksi fəaliyyəti ilə məşğul olan bir sürücüyəm, məsələn, hansısa bir nəqliyyat vasitəsinin sürücüsü mənə belə deyək, yol vermədi, amma başqa avtomobildə olsaydım, yəqin ki, yol verərdi. Bu kimi hallar var, amma ümumilikdə yolda hərəkət edirsə, hamının hüququ bərabərdir idarə etdiyi nəqliyyat vasitəsindən asılı olmayaraq. Yəni, qanun qarşısında hamı bərabərdir. Necə ki, qeyd olunur dinindən, irqindən, milli mənsubiyyətindən, tutduğu mövqeydən asılı olmayaraq. Yəni, ona da sviftaforun qırmışıqdan keçdiyi halda, İnzibat xətalar məcəlləsində 327.2-ci maddəsinə 3 cərimə bağlı 100 manat məbləğində cərimə yazılacaq. Digərinə də. Yəni belə hal. Sadəcə bizə cəmiyyətdə insanlar belə avtomobilə görə insanları da bölürlər. Məsələn, birinin avtomobili daha bahalıdırsa, daha iridirsə, o zaman yol hər zaman onundur. Torul bəy yəqin ki bu fikri çatdırmaq istəyirdiniz, amma təbii ki qanun hamı üçün qanundur, hamı qanuna riayət etməlidir. Əziz dinləyicilərimiz, diqqətinizə çatdırım ki, verilişimizin xüsusi sponsoru Bravo supermarketlər şəbəkəsidir. Bravo-da ayın ulduzları super qiymətədir. 1 kiloqram mərcan təzə toyuğu 5 manat 69 qəpiyə əldə edə bilərsiniz. 1 kiloqram ovqat soba sosis cəmi 9 manat 99 qəpi, 1 kiloqram sümüklü dan antrikot isə cəmi 13 manat 49 qəpi. Dəndirimlər davam edir, super qiymət üçün bravo, doğru seçim. Verişimizin növbəti sponsoru Bank of Baku-dur. Maaş kartınız başqa bankda olsa belə, Bank of Baku-dan zaminsiz, növbəsiz çevik rəsmiləşmə ilə 50.000 manata dək nağd pul kreditini minimum 10.9% ilə əldə edə bilərsiniz. Hətta başqa bankda kreditiniz varsa, problem deyil, kreditinizi Bank of Baku-ya gətirərək daha az ödəyə bilərsiniz. Necə sifariş etmək olar? Bank of Baku-nun rəsmi web səhifəsinə daxil olaraq DOS Bank mobil tətbiqindən istifadə etməklə və ya 145 məlumat mərkəzi ilə əlaqə saxlayın. Nəzərinizə çatdırım ki, nağd kredit əldə edənlərə bol kart, kredit kartı hədiyə olunacaq. Və mövzumuzla bağlı dinləyicimizin səsli mesajı var. Dinləyək. Salam eləyək. Bir söz soruşum sizdən, zəhmət olmasın, mənə cavablandırasınız. Ayın sentyabrın 4-ü cərimə olun, yəni bir cərimə eləmişəm də mən də. Amma qərarı ayın 5-i veriblər mənə. Bu düzgündür, yoxsa yox. Yəni, kamera ilə çəkiblər, göndəriblər SMS radarla mənə. Ayın 4-ü şey eləmişəm, narüşen eləmişəm, amma qərarı ayın 5-i veriblər.
bu düzgündür, yoxsa yox. Bir dənə zəhmət olmasa mənə cavab verərdinizlər. Təşəkkür edirik dinləyicimizə. Mən də dinləyicimizə təşəkkür edirəm. Deməli, həmin dinləyicimizin qeyd etdiyi məsələ ötən gün yol hərəkəti qaydasını pozduğu üçün foto və ya video qeydiyyat funksiyasına malik xüsus texniki vasitənin köməyi ilə həmin sürücü barəsində artıq protokol tərtib olunub. Bilirsiniz ki, o da real vaxt rejimində. Real vaxt rejimində, yəni bir gün ərzində, 24 saat ərzində həmin protokola artıq avtomatik olaraq, belə deyək, qərarlı olur. Bir də görürsün ki, məsələn, sürücü müraciət edir ki, məsələn, bu günləri, indi bu dəqiqə hansısa bir sürücü qaydanı pozur, sabahları gün ortaya qədər ona protokol gəlir. Müraciət edir ki, mən bəs bu günləri mən avtomobili idarə etməmişəm. Yəni, bunda ilə yaxşı oldu ki, elə bir mövzu çox olaraq ki, inşallah növbəti belə deyək, verilişlərdə bununla bağlı ətraflı danışarıq. Real vaxt rejimində, yəni bir gün 24 saat ərzində, yəni artıq protokol tərtib oluna bilər və qərarı da vurulur. Yəni, əgər haqlı və yaxud da haqsız olaraq artıq sizin şikayət etmək hüququnuz var. Əgər düşünürsünüzsə ki, siz haqlısınız, buyurun, müraciət edin, aidiyyəti üzrə araşdırılsın bizlərə. Amma yenə qeyd edirəm, ötən gün pozmusunuz və bu gün ərzində, yəni 24 saat ərzində artıq sizə protokol tərtib olunub. Yox, 24 saatı keçsəydi, təbii ki, siz bununla bağlı artıq qeyd etsiniz. Mən deyərdim ki, bəli, 24 saatı keçibsə artıq həmin protokola xitam verilməlidir. Bəli, dünən olubsa, 24 saat hələ tamamlanmayıb. Təşəkkür edirik, Toğrul bəy, çox sağ olun. Daimi dinləyicimiz İsmail bəy mövzumuzla bağlı mesaj yazıb. Salam, axşamınız xeyr, qonağınızı salamlayıram. Qaydaları hər daim pozan, yaşından, başından, cinsindən fərqli olmayaraq məsuliyyətsiz sürücülər var və onlar ən təhlükəli sürücülərdir. Təşəkkürlər. Məsuliyyətsiz sürücüləri təhlükəsiz sürücü hesab edir İsmail bəy. Amma bununla hər zaman razı olmaq bilmirəm. Bəzi hallar var ki, sürücüləri məsuliyyətsiz olmağa da vadar edir. Sırf o təhlükəsiz sürücü anlayışı ilə tam hadisədən asılıdır da. Bəzən elə olur ki, doğrudan da biz görürük illərdir, heç bir qayda pozuntusu etməyən sürücü var ki, anidən ola bilər, nəsə bir hadisə baş verə bilər. Çünki bəzən sürücülər təhlükəli sürücünü qeyd edirlər ki, sürət həddinə riayət etməyən sürücülər təhlükəli sürücülərdir. Bir də yollarda biz bunu tez-tez görürük, xüsusilə də sutkanın axşam saatlarında, gecələr bu baş verir. Sağ olsunlar ki, bu görüntüləri yayırlar, sürücülər görür. Yəni məqsəd ki, belə sürücülər var, ehtiyatlı olmaq lazımdır. Bəzi sürücülər yollarda sanki oyun keçirdilər, yarışmadır, sürət yarışması. Bəli. Bax, bu sürücüləri mən daha çox təhlükəli sürücü hesab edirəm. Çünki onların keçirdiyi bu sürət yarışmasının sayəsində digər sürücülər hadisənin qurbanına çevrilirlər. Qəzalar baş verir. Dəfələrlə biz bunu şahid olmuşuq. Sırf mən düşünürəm ki, təhlükəli sürücü elə həmin sürücülərdir. Bəli, düzgün qeyd edirsiniz ki, bu artıq İnzibati Xətalar Məcəlləsinin 5-10-cu maddəsi, yəni avtoxuliqanlıq maddəsinin tərkibi yaradır ki, orada qeyd olunur ki, 2 və daha artıq nəqliyyat vasitəsinin sürət yarışı keçirilməsi. Sosial şəbəkələrdə tərəfimizdən, bizim tərəfimizdən idarə olunan Bakı Dövlət Yol Polis İdarəsinin sosial şəbəkə hesabında, desə də Daxili İşlər Nazirliyinin o digər sferalarda olan sosial şəbəkə hesablarında bu kimi məsələlər aşkarlandığı təqdirdə inzibati məsuliyyət cəlb olunduqdan sonra onların hər biri barəsində qanunvericilik tədbir görülür və bu paylaşılır ki, artıq belə deyək, digərləri bundan bir növ dərs çıxarsın. Yəni bu kimi hallara yol verməsinlər. Eləcə də elə mən də bir əlavə edim ki, tez-tez manevr edən sürücülər də təhlükəli sürücülər də istər-istəməz hərəkət edirik. Baxırıq ki, bir nəqliyyat vasitəsinin sürücüsü tez-tez yer dəyişmə edir. Elə dünənki mövzu olaraq zolaqları tez-tez dəyişir. Amma onlar səbəb olaraq göstərir ki, sıxlıqdır. Yəni, mən bacarıram, sürə bilirəm, saatlarla sıxlıqda qalmaqdansa, nə bilim, zolağımı tez-tez dəyişirəm. Yəni, i̇ndi zolağı dəyişdikdə, təbii ki, indi istər-istəməz, həmin zolaqda hərəkət edən nəqliyyat vasitəsinin dayanmasına da bir növ səbəb olursunuz. İndi bəzi sürücülər görür ki, belə bir xaotik bir hərəkət edən sürücü var. İstər-istəməz, biraz ya sürətini aşağı salır və yaxud da əgər qanunverici ona imkan verirsə, daha sürətə keçib, ötüb keçir ki, artıq bilir ki, hər an yol nəqliyyat hadisəsi baş verir, çünki digər sürücü artıq buna real zəmin yaradır. Bu məsələ də var ki, tez-tez zorağa dəyişir. Hətta dəyişsə də belə, müvafiq dönmə işıq cihazından istifadə etmirlər. İstər-istəməz, ən azından xəbərdarlıq etmək lazımdır. Yəni, bütün nəqliyyat vasitələrində müvafiq dönmə işıq cihazı var və qanunvericilik deyir ki, nasaz olsa da belə, əl hərəkətləri ilə digər nəqliyyat vasitələrinin sürücülərini xəbərdarlıq etməlidir ki, mən hansı manevr edəcəm. Bu həm təhlükəsizlik baxımından, həm də həm özünün sürücünün, həm də digər hərəkətlərin təhlükəsizlik baxımından, yəni vacib amillərdən biridir.
Əziz dinləyicilərimiz, verilişimizin sponsoru Hyundai Azərbaycandır. Hyundai'dan Bakı Xəzanı kampaniyası var. Bu kampaniya nədir? Hyundai bu kampaniya çərçivəsində hərəkətli hissələrin diaqnostikasına və elektron diaqnostikaya düz 50% endirim təklif edir. Kampaniya 1-30 sentyabr tarixləri arasında davam edəcək. Məhdud müddət üçün keçərli olan bu kampaniyalar avtomobilinizə xüsusi qayğı göstərən və sərfəli qiymətlərlə xidmətlərdən faydalana bilərsiniz. Hyundai Azərbaycan ilə avtomobiliniz hər zaman güvəndədir. Ətraflı məlumat üçün 989 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Eyni zamanda Hyundai.az saytına daxil olun. Verilişimizin digər sponsoru Şərq Bazarıdır. Bakının ən komfortlu alış-veriş məkanı. Ümumiyyətlə, alış-veriş edərkən bizə nə lazımdır? Rahat parking, ləziz restoranlar. Bugün kimin səbəki ad günüdür? Ona hədiyə axtarırsınız. Yolunuzu Şərq Bazarından salın. Dəyərli, bir-birindən maraqlı qızıl butikləri var. Çünki ən dəyərli hədiyə qızıldır və ən yaxınlarınıza dəyərli hədiyə alın. Və mövzumuzla bağlı dinləyicilərimizin səsli mesajları var. Səsləndirim. Rəşad bəy mövzumuzla bağlı səsli mesaj göndərib. Axşamınız xeyir. Fikrimcə, təhlükəli sürücü aqressiv avtomobil sürən sürücülərdir. Çünki bu adamlar aqressiv nəqliyyat vasitəsi idarə edirlərsə, deməli, çox gərgindirlər. Gərgin halda bu sürücülərdən çox şey gözləmək olar. Yəni, istənilən halda digər nəqliyyat vasitəsində sürtə bilər, arxadan vura bilər. Adətən onlar çox hirsli olurlar, harasa gecikirlər və s. Yəni, onların aqressivliyi nəticədə yol nəqliyyat hadisəsinə gətirib çıxartma ehtimalı çoxdur. Təşəkkür edirik, əziz dinləyicimiz. Bəli, aqressiv sürücülərin sayı çoxdur. Deyim ki, elə bir sürücü tapılar ki, aqressiyası olmasın, çox azdır. Bilmirəm, bəlkə də həmin belə təhlükəli sürən sürücüləri görür. O aqressiv sürücü də istər-istəməz aqressiya onda artır, əsəb, gərginlik və bu özünü yollarda bir üzə verir. Mən də dinləyicimiz Rəşad bəyə təşəkkürümü bildirirəm. Növbəti səsli mesajımız var, onu da dinləyək. Mən hesab edirəm ki, ən təhlükəli sürücülər mədəniyyətsiz sürücülərdir. Onlar nəinki yolda, normal həyatda da, yəni ki, təhlükəli insanlardır ümumiyyətlə. Bir maşın qabağa düşəcək deyə nə manevralar elə, nə təhlükələr yaradan insanlar, həyatda da onların düşüncələri, yəni başqa insanlar üçün təhlükədir məncə. Bunun da səbəbi biraz məncə cahilliyə gedib çıxır. Dinləyicimizin fikridir, təşəkkür edirik sizə. Mən də təşəkkürümü bildirirəm. Dinləyicimizin dediyi məsələ bir neçə mövzu əvvəl müzakirə etmişik ara məsafəsini, hansı ki bir sürücü yol hərəkəti qaydalarına riayət edir, ara məsafəsini saxlayır ki, qarşıdakı nəqliyyat vasitəsi, yəni eyni zolaqda hərəkəti nəqliyyat vasitəsi anidən tormozlama etdikdə rahat və təhlükəsiz şəkildə avtomobilini saxlaya bilsin. Və bu ara məsafəsindən istifadə edən bəzi sürücülər necə ki, bir avtomobil dinləyicimiz demişkən qabağa düşəcək deyə bir nəqliyyat vasitəsi biraz neçə saniyə önə düşəcək deyə həmin o boşluğu doldurur. Bəli, amma nəzər alınır ki, həmin arxadakı sürücü təhlükəsizliyin təmin edir ki, yəni hər an yol nəqliyyat hadisəsi baş verə bilər, hər an tormozlama edə bilər ki, yəni bu da artıq sürücü nəzərə alır ki, tormozlama etdikdə bu məsafə kifayət edər ki, mən nəqliyyat vasitəmi rahat və təhlükəsiz şəkildə saxlaya bilərəm. Amma baxırsınız ki, xeyr, elə bayaq qeyd etdiyim kimi tez-tez manevr edərək yolun hərəkəsində zolaq dəyişirlər. Baxırsınız ki, biraz öncə sağ zolaqdaydı, andan keçdi orta zolağa, keçdi sol zolağa, yenə də manevr edərək digər nəqliyyat vasitələrinin arasıyla tez-tez təhlükəli manevr edirlər ki, bu da yol verilməzdir əlbəttə. Amma hər bir halda bir sürücü indi öz təhlükəsizliyini də nəzərə alır ki, yəni niyə də, yəni onsuz da yəni yol nəqliyyat hadisəsi baş versə də belə, yəni xəsarət və ölüm olmayacaq, amma nəqliyyat vasitəsində maddi ziyan dəyəcək. Vaxtım gedəcək, istər-istəməz yolun hərəkət hissəsində qalacaq, yol polisinə məlumat veriləcək, sığorta mütəxəssisi gələcək. Bəli, bəli. Bu kimi vaxtlar artıq zaman alacaq. Yəni bu kimi hallarla qarşılaşmaması üçün indi sükan arxasında sürücü də öz təhlükəsini təmin edir və düşünür ki, həmin sürücü təhlükəli sürücüdür. Qoy biraz keçsin qarşıda, mən biraz sürətini azaldır ki, hər hansı bir xoşa gəlməz hal baş verməsin. Bir sürücü, elə özümün də başına belə əhvalatlar tez-tez gəlir. Məsələn, 30-40 sürətlə gedirik, hərəkət edirəm. Birdən qarşımdakı sürücü anidən tormozdan istifadə edir. Yəni, o demək ki, o güzgülər vasitəsilə çalışmır da. Yəni, o tormozdan istifadə etmək, güzgüyə baxırsan ki, görsən, mənim arxamda avtomobil hərəkət edir. Hərəkət edirsə, mən bunu edə bilmərəm. Və yadına düşüb ki, nə bilim, kişinin oğlunun ki, sağa dönməliymiş. Belə bir hadisələr də baş verir də. Yəni, bunu niyə
Niyə desən, biz bəzən deyirik ki, yəqin ki, yeni avtomobil idarə etməyə başlayan sürücülərdir daha çox təhlükəli olanlar. Amma sürücü də var ki, illərdir avtomobil idarə edir, eyni səhvi hər dəfə təkrar edir. Ya həmin hərəkətə yol verəndə bu sürücü üçün ictimai qınaq olmayıb, ya hansısa bir sürücü avtomobilindən çıxıb ona deməyib ki, sən niyə belə hərəkətə yol verirsən, artıq o vərdiş halını alıb, ya da bilmirəm, yəni həmin sürücüdə rahatlıq var, o rahatlıq hissi o qədər genişdir ki, o sürücü dəfələrlə yolda eyni hərəkəti təkrar edir. Bəli, bayaq da bu məsələ siz toxundunuz. Bir növ arxeyni rahatlıq, özgüvən yaranır. Bəli, bəli. Həmin sürücüdə ki, mən artıq peşəkar sürücüyəm, illərdir sükan arxasındayam, yəni mən yol nəqliyyat hadisəsinin iştirakçısı ola bilmərəm. Yəni, amma gəlin qəbul edək ki, heç kim yol nəqliyyat hadisəsindən sığortalanmayıb. Siz avtomobilinizi qaydalara riayət edərək idarə etdiyiniz halda başqa bir nəqliyyat vasitəsini qaydanı pozaraq sizlə toqquşa bilər. Necə ki, zəncirvari yol nəqliyyat hadisəsi baş verir. Burada 3 nəqliyyat vasitəsi, 5 nəqliyyat vasitəsinin iştirakı ilə demək olar 4 nəqliyyat vasitəsi qaydanı mı pozur? Xeyr, bir nəqliyyat vasitəsi qaydanı pozur, digərinə çırpılır, o da idarə etməni itirir, digərinə belə bir hal baş verir. Yəni, bu məsələdə heç kim sığortalanmıyor və apardığımız müşahidələr, araşdırmalar onu deməyə əsas verir ki, elə baş verən yol nəqliyyat hadisələrinin böyük əksəriyyəti hansı ki, o sürücülərdən gedirik söhbət. 10 ildən yuxarı təcrübəsi olan sürücülərdir. Bəli, sürücülər indi buna razılaşmayacaq. Əminlik yaranır bəzilərində. Bəli. Əminlik yaranır ki, artıq mən nəqliyyat vasitəsini rahat şəkildə idarə edirəm. Yəni, indiyənə kimi yol nəqliyyat hadisəsi olmayıb və bundan sonra da olmaz. Yəni, belə bir şey yoxdur. Hər an maraqlı yol nəqliyyat hadisəsi baş verə bilər. Ona görə də hər bir halda diqqətli olmaq lazımdır. Qaydalara ciddi şəkildə riayət etmək lazımdır. Çox maraqlı bir fikri irəli sürdünüz. Daha doğrusu bir statistik göstəricilər bunu deyir ki, 10 ildən çox təcrübəsi olan sürücülər daha çox qəza törədir. İndi sürücülərin əksəriyyəti bəlkə də bizlə razılaşmayacaq. Çünki hər dəfə sosial şəbəkələrdə də belə şərh bölümündə baxıram sırf belə mövzular olanda və deyəcəklər ki, deyirsiniz ki, 10 ildən təcrübəsi çox olanlardır qəza törədənlər və ya avtomobili yeni idarə etməyə başlayanlardır. Yaxşı, bu təhlükəsiz sürücü kimdir? Əgər biz bu qədər sadalayırıqsa da. Ona görə yenə də fikirləriniz maraqlıdır bizə. İstənilən halda təhlükəli və təhlükəsiz sürücü sizin üçün necə olmalıdır? Fikirlərinizi eşidək. Necə ki, mövzumuzla bağlı səsli mesajlarımız var. Növbəti dinləyicimizin səsli mesajını səsləndirirəm. Axşamınız xeyir olsun. Sizi və qonağınızı salamlayıram. Mənim fikrimcə məsuliyyətsiz sürücü dönmə işıqdan istifadə eləməyən, sonra zolaqları güzgəyə baxmadan dəyişən, telefonla daimi başı qarışıq olub, yəni müəyyən sürətli olan yollarda çox aşağı sürətlə gedib qəza şəraitində real şərait yaradan, bundan başqa da son vaxtdan belə deyir, bir trend alıb da, arxa dumanlı işıqlar deyik də, onu yandırıb sürür, məsələn, arxadan gələn nəqliyyat vasitəsinə maneçilik törədir. Bax, onlardır məsuliyyətsiz sürücülər. Yaxşı olar ki, bax, bunların da hər birinin qaydası, cəzası vardır, cərməsi var. Onları biraz da qaldırsalar daha yaxşı olardı. Bəlkə onda biraz məsuliyyət artardı. Bir də piyadalar problem yaradır. Yəni, indi tək sürücülər qınamıyor, piyadalar da problem yaradır ki, baxırsan, piyada zolağı var, 3 metr qalmış keçir deyəndə ki, niyə buradan keçir deyir, avtobusa çatmayacaq. Bu da indi sürücü üçün real təhlükə yaradır, axı, bu da var. Sonra bir dənə də belə bir sualım var ki, müəyyən avtobus zolaqları var ki, orada saatla da tənzimlənir. Tutaq ki, səhər saat 10-da, 7-dən 10-a qutardı. Günorta vaxtı girəndə o avtomatik kamera onu çəkir. O nə dərəcədə düzgündür? Kamera saatı təyin edə bilmir ki, saat 10-dan sonra, məsələn, səhər 10-dan sonra axşam 5-ə qədər müəyyən avtobus zolaqlarında çəkmək olmaz. Təşəkkür edirik dinləyicimizə. İstəyirsə sonuncu elə kameralarla bağlı avtobus zolağına daxil olmaqdan başlayaq. Tamam. Dinləyicimizin sualını səsləndirək. Mən də dinləyicimizə təşəkkürümü bildirirəm. Bəli, hansı ki, ümumi istifadə olan nəqliyyat vasitələrinin hərəkəti üz nəzərə tutulmuş zolağı göstərən yol nişanı mövcuddur və yol nişanının altında əlavə məlumat lövhəsi də var ki, yəni filan saatlardan filan saatlara qədər daxil olmaq qadağandır. İndi dinləyicimiz qeyd etdi ki, məsələn, saat 7-dən
ona qədər daxil olmaq olmaz, amma günorta saatlarında orada hərəkət edən sürücü barəsində protokol tərtibi. Əgər elə bir hal varsa, mütləq şəkildə müraciət edin, araşdırılsın və məsələyə qiymət hüquqi qiymət verilsin. Çünki hansı ki əlavə məlumat lövhəciyi hansı saatlara daxil olmaz onu göstərib. Və sizin əgər qeyd etdiyiniz kimi günorta saatlarında, məsələn saat 10-dan sonra 12-də və yaxud da günorta 1-də əgər protokol tərtib olunubsa və həmin o qeyd etdiyiniz yol nişanı da orada mövcuddursa ki, əlavə məlumat lövhəciyi müddətlə bağlı, təbii ki, həmin məsələ hüquqi qiymət verəcək və həmin protokol ləğv olunacaq. Bir də bir məsələ var, bəzən sıxlıq olduğu halda avtobus zolağına daxil olmaq üçün xüsusi lövhədə göstərilir ki, 24 saat qadağandır, amma Dövlət Yol Polisi əməkdaşları avtomobillər üçün şərait yaradır ki, həmin zolağa daxil olun. Bəzi sürücülər halda... də belə hallarda, məsələn, evlərinə gələrsə 24 saat ərzində onlar üçün cərimə görərlərsə protokol yazılır. Bu zaman onlar müraciət etməlidirlər. Bir mənalı olaraq müraciət olunmalıdır, amma yenə deyirəm, həmin ərazidə yol patrul xidməti əməkdaşı nizamlayıcı qismində əgər özünüz də şahid olmuşsunuz ki, məsələn, bəzən müəyyən sıxlığın qarşısını almaq üçün artıq nizamlayıcı sizə sifatafonu alıb ki, qırmızı işığında sizə keçməyə icazə verir. Təbii ki, belə hallarda, yəni nizamlayıcının göstərişi daha üstündür və buna görə də heç bir cərimə tətbiq oluna bilməz. Dinləyicimiz Bayram bəyin mövzumuzla bağlı səsli mesajı var, onu da dinləyək. Salam, axşamınız xeyir olsun, hər ikinizi salamlayıram. Mənim sualım mövzudan kənar olacaq, dünənki mövzu ilə əlaqədar, yolların xəttlənməsi ilə. Yolların xəttlənməsində bir problemlə üzləşmişik. Demək, Ziya Binnadov prospektində Fabla üzbəyüz dairə var. Dairədən, məhlədən dairəyə çıxış var. Həmin çıxışda qırıq-qırıq xətt qoymayıblar, birbaşa düz xətt çəkiblər. Amma, məsələn, məhliyə dönüşdə qırıq-qırıq xətt qoyulub. Eyni anda da, yəni həmin yerdə avtobus dayanacağı var, avtobus dayanacağının da üstündə kamera var. Yəni bu nə dərəcədə doğrudur, belə mi olmalıdır, yəni oradan bütün məhlədən çıxanlar hamısı gözləyir, birbaşa gedib astanovka dayanacaqda olan qırıq-qırıq xəttdən dönüb çıxırlar xətt yoluna, amma dairəyə çıxış məhlədən imkan yoxdur belə, yəni xəttə baxanda. Yəni həmin xətti kəsmək mümkündürmü, yoxsa mümkün deyilmi? Bununla əlaqədar xahiş edirəm bir də məlumat verərdiniz. Təşəkkür edirik, çox sağ olun. Aydındır, mən də dinləyicimizə təşəkkürümü bildirirəm. İlk növbədə gedirəm ki, ümumilikdə, yəni bildiyiniz kimi avtobus solağı, belə deyək, 1.1 üfüq nişanlanma xətti ilə yolun qalan hissəsindən ayrılıb. Həmin nişanın da yol nişanı, nişanlanma xəttində tələbini pozmaq qadağandır. Amma hər bir halda, əgər siz birbaşa, hansı ki yoldan, bir məhlədən avtobus solağına çıxırsınızsa, həmin yerdə müvafiq nişanlanma xətti olmalıdır ki, siz digər zolağa keçə biləsiniz. Əgər yoxdursa, ən birinci qarşınıza çıxan, hansı ki qırıq-qırıq olan xəttdən siz digər zolağa qayıtmalısınız. Yəni, həmin ərazidə, siz qeyd etdiyiniz ərazidə bu yoxdursa və bununla bağlı sizəsində protokol tərtib oluna bilməz. Yenə də qeyd etdiyiniz ərazini mən özümdə qeydiyyat apardım. İndi monitoring təhlilləri apardılar. Əgər siz dediyiniz formadadırsa, tez bir zamanda həmin ərazidə müsbət addımlar atdılar ki, belə bir narahatlıqlar, yəni dinləyicilərin, belə deyək, bundan sonra, çünki bir dinləyicimiz indi bizi dinləyir bunu deyir. Əgər belə bir hal varsa, təbii ki, araşdırılıb tez bir zamanda həmin məsələyə belə deyək, qiymət verilməlidir ki, yenidən hər hansı bir narazılıq təbii olmasın. Təbii ki. Dinləyicimiz Araz bəy qeyd edir ki, salam, mən çox vaxt qarşıdakı maşının sürməsinə müəyyənləşdirə bilirəm ki, o təhlükəli sürücüdür ya yox. Yol boş olduğu halda maşın asta sürətlə hərəkət edirsə, onu ötüb keçməlisən, əks halda o sənə problem yaradacaq. Boş haldadırsa, deyir ki, ay sürücü, buradan niyə hərəkət edirsən, ya zolağımı dəyiş, ya da özüm onu üstələmə əməliyyatı edirdi o zaman. Bəli, yəni belə deyim sizə, indi dinləyicilərimizin yanaşması da var, müxtəlif prizmalardan yanaşırlar. İndi dinləyicimiz gedir ki, mən artıq müəyyən edə bilirəm ki, həmin sürücü... O insana baxıb tanıyanlar kimi, bəzi. Əslində, mən bu fikirlə razıyam, sürücülər, peşəkar sürücü uzaqdan avtomobili anlayır ki, bu həqiqətən təhlükəlidir və ya təhlükəsiz. Çox vaxt aqil müəllimləri zaman qeyd edir ki, həmin təhlükəli sürücüdən uzaq durmaq lazımdır. Və yaxud da onu ötüb keçmək lazımdır. İkisindən birini. Bayaq da elə verilişin əvvəlində mən o fikri qeyd etdim ki, yəni bəzən sürücülərin biz qismi sürətini azaldır ki, həmin nəqliyyat vasitəsi biraz kənarlaşsın və yaxud da sürətlə, hansı ki qanun verici ona icazə verir ki, həmin sürətlə yəni oradan keçə bilsin ki, artıq düşünür ki, hər an təhlükəsizliyini qoruyur bir növ. Amma gəlin
Qəbul edək ki, bu günləri paytaxtımızda kifayət qədər də təcrübəli sürücülər var, yol hərəkəti qaydalarına ciddi şəkildə riayət edirlər, hansı ki, belə deyək, İnzibati xətalar məcəlləsində bilirsiniz ki, yeni dəyişikliklərə əsasən dayanma durma qaydalarının bəzilərində artıq belə deyək, cərimə balı tətbiq olunur. Yəni, bəzi insanlar üçün, sürücülər üçün daha doğrusu, bunun heç bir əhəmiyyəti yoxdur ki, yəni onsuz da qaydalara mən riayət edirəm, mən avtobus olağına ümumiyyətlə daxil olmuram və yaxud da səkidə nəqliyyat vasitəsini saxlamıram. Yəni, məbləğin çox olmasından da belə deyək, asılı olmayaraq onlar üçün heç bir fərqi yoxdur. Yəni, belə sürücülərimiz var. Təsli mesajlarımız var, səsləndirim. Salam, axşamınız xeyir Səvərxan, Toğrul bəyə də salam verirəm. Mən belə bir söz deyim, təhlükəli sürücü, bəyək Toğrul bəyin özü dedi, zolaq dəyişəndir, Azərbaycanda ən yaralı yerdir nəqliyyat vasitəsini idarə eləməkdə, bizim ən yaralı yerimiz odur. Çünki indi hamı deyəcək, yox, mən elə deyirəm, mən inandırım sizi, yəni 70%-imiz eləyik, zolaq dəyişik. Ona görə təhlükəli sürücü odur. İkinci bir şey də demək istəyirəm. Mən aylardır bunu deyirəm, bütün bəlkə də Azərbaycan xalqının adına deyirəm, xahiş edirəm, amma heç bir nəticə yoxdur. Bakı-Qazax yolunda sürəti əks etdirən, sürəti görsədən lövhə də belə deyək, sürət həddini. Onlar niyə işıq əks etdirmir? Yəni, qapqaranlıq görmürsən ki, o, yəni belə deyim də, neçə ilə gedirsən. Xahiş edirəm Toğrul bəydən də. Adiyyəti qurumlara müraciət eləsin, onu bir bərpa eləsinlər də. Cəmaat əziyyət çəkir, uzaq ışıqları yandırır, hamı bir-birinin gözünü çıxardır, qəza vəziyyəti yaranır. Çox sağ olun. Təşəkkür edirik, çox sağ olun əziz dinləyicimiz. Mən də təşəkkür edirəm dinləyicimizə, minnətdaram. Elə hansı ki, zolaqlar tez dəyişən sürücülərlə bağlı bayaq da bəli məlumat vermişdim. Digər bir məsələ isə qeyd etdi ki, Bakı-Qazax yolunda hansı ki, mən belə başa düşdüm ki, sürət həddini göstərən yol nişanlarının işıq qaytarıcı elementləri olmayan yol nişanlar. Mən xahiş edərdim ki, əsasən hansı kilometrliyində olduğunu deyərdilər. Baş dövlət yol polis idarəsinə buna bağlı məlumat verirlər. Tez bir zamanda bu məsələ də öz həllini tapar. Bir də qeyd etdiyim məsələ sürücülərin deyir Bakı şəhərində, demək olar, elə bir sürücü yoxdursa çıxsın, bax bu dəqiqə efirə səslənsin ki, mən elə bir hadisə olmayıb, zolağı tez-tez dəyişməyim. Məncə bütün sürücülər bunu edirlər. Sadəcə olaraq tez-tez etmək və dönmə işığına istifadə etməyərək arxadan gələn avtomobildən belə deyək də dönmə işığını yandırırsan, tam əmin olandan sonra digər zolağa keçirsən. Bax belə edən sürücülər çox əfsuslar olsun ki, azdır və həmin sürücüləri biz görmürük və görmədiyimiz üçün deyirik ki, təhlükəli sürücülərin sayı çoxdur. Növbəti səsli mesajımız onda dinləyək. Hər vaxtınız xeyir olsun. Təhlükəli sürücü deyəndə birinci növbədə ara məsafəsi saxlamayan sürücülərdir, təbii ki. Mən öz müşahidə əsasında yəni, bu qərara gəlmişəm ki, ən təhlükəlisi ara məsafəsi saxlamayan sürücüdür. Birinci qayda odur ki, qarşındakı avtomobildən ara məsafəsi saxlamalısan. Üstəlik, yüksək sürətlə ara məsafəsi saxlamırlar. Yəni, mən hər gün Hövsandan, Hövsan qəsəbəsindən, hava limanı, şosesi ilə gəlirəm, Koroğlu metrosu oradan da və işə gedirəm, iş yerimə. Dəfələrlə olur və dəfələrlə demək olar ki, hər gün belə bir şeylə rastlaşıram. Arxamca gələn avtomobil ümumiyyətlə ön faraları görsənmir. Mən də saatda 90, 92, 95 bu sürətlə yəni normal hərəkətdəyim. Məcbur oluram, yol verirəm. Artıq mən avtomobilin yalnız qarşı şüşəsini görürəm də, qabaq şüşəsini görürəm. Və dəfələrlə olub ki, Koroğlu metro stansiyasının yaxınlığında o avtomobil nə qədər də manevr eləyə, demək olar ki, mən gəlib normal bir formada da onu adama çatmışam. Yəni, tam mənasız bir manevrlərlə orada da təhlükə yaradır, üstəlik gəlib arxadan tam avtomobili yaxınlaşdırır yüksək sürətdə. Yəni, mən o insanlara tövsiyə edərdim ki, heç olmasa kraş testlərə baxsınlar, avtomobillərin kraş testlərinə baxsınlar ki, hansı sürətlə kraş test eləyirlər. Səhv eləmirəmsə, ya 60-64 kilometr saatdə sürətlə kraş test eləyirlər və avtomobilin nə vəziyyətə düşdüyünü və içindəki manikinlərin nə vəziyyətə düşdüyünü, yəni tam çəkilişlərlə subuta yetirirlər. Yəni 90-la, 100-lə, 110-la ara məsafə saxlamaq, o cür manevrləri eləmək, yəni bu nəsə müsibət profesional bir avtomobil idarə eləmək deyil. Bəzilərinin yəni təxəyyülündə belədir ki, mən əgər belə avtomobil idarə eləyirəmsə, mən yəni asıl bir avtomobil idarə eləyənəm, sürücüyəm. Halbuki məsələn mən 17 ildə avtomobil idarə eləyirəm, o qədər hadisələr görmüşəm ki,
Yəni o cür istənilən bir neçə il avtomobil idarə edən şəxs o cür manevrlər eləyə bilər. Yəni başqa o bacarıq sahibidir hamı, amma ağılla avtomobil idarə etmək lazımdır. O ara məsafəsi saxlamaq lazımdır. Yəni dəfələrlə mən görürəm, artıq bu haqda müəyyən video roliklər verilir, radiolarda səsləndirilir, amma buna riayət edən çox azdır. Yəni mən deyərdim ki, 17 ildə avtomobil idarə edirəm, bu 17 ildə 5-6% ümumiyyətlə avtomobil idarə etmək mədəniyyəti, sürücü mədəniyyəti inkişaf edib ya eləməyib. Yəni biraz kobud da çıxsa mən bunu yəni efirdə səsləndirməliyəm. Yəni çox az inkişaf gedib sürücü mədəniyyətində 5-6%. Təşəkkür edirəm. Təşəkkür edirəm Vüqar bəy. Əslində 5-6% çox az faizdir mən görünür. 17 ilin sürücüsündən. Ara məsafəsindən biz çox danışmışıq, amma xırda bir detalı qeyd etdi dinləyicimiz ki, hansı ki elə bir məsafə saxlayır ki, mən arxada olan nəqliyyat vasitəsinin xarici ön xarici işıq cihazını mən görmürəm. Sadəcə ön şüşəsini görürəm. Yəni belə sürücülər var. Doğrudan da var. O təhlükəli hesab edir. Doğrudan da elə təhlükəlidir. Həmin sürücüyə yol vermək lazımdır ki, artıq hərəkətini davam elətdirsin. Çalışaq ki, bu yollarda yol mədəniyyətini artıra bilək və sürücülər ümumiyyətlə qeyd etdiyi kimi Vüqar bəyin 17-20 il idarə etməklə deyil, yəni o da o hərəkətə yol verə bilər, o da ara məsafəsi saxlamaya bilər, sürəti artıra bilər, amma bunu yollarda etmək lazım deyil. Təşəkkür edirik Torğul bəy gəldiyiniz üçün, minnətdarıq sizə. Çox maraqlı mövzu idi və ümidvaram ki, mövzumuzun da bir nəticəsi olacaq. Mən də sizə təşəkkür edirəm. Avtofəhim kollektivinə təşəkkürümü bildirirəm, eləcə də dinləyicilərimizə. Hər birinə təhlükəsiz yol arzu edirəm.